gözəl bülbül, eşitmişəm ki, sən gözəl nəğmələr oxursan. Əmin edirəm ki, mənim sarayımda oxu. Lakin nə qədər çalışsalar da bülbül oxumadı ki, oxumadı. Şah vəziri yenə yanına çağırdı. Vəzir, yanıma gəl. Buyur, şah sağ olsun. Nə əmr edirsən? Bülbül üçün qızıldan qəfət düzəltdim. Bəlkə onda oxuyar. Oldu şah. Şah əmr etdiyi kimi bülbülü qızıl qəfəsə saldılar. Lakin bülbül yenə də oxumadı. Şah vəziri yenə yanına çağırdı. Vəzir, yanıma gəl. Buyur, şah sağ olsun. Nə əmr edirsən? Get bülbülün dərdi nə olduğunu öyrən. Niyə oxumur? Oldu şah. Ey gözəl bülbül, sənin dərdin nədir? Niyə oxumursan? Bilirsiniz, mən o gözəl nəğmələri öz vətənim üçün oxuyurdum. Bura mənim vətənim deyil. Mən onun üçün gözəl nəğmələr oxuya bilmərəm. Şah sağ olsun. Sizin dediyiniz bülbülün qızıl qəfəsə saldı. Amma o deyir ki, mən bu gözəl nəğmələri öz vətənim üçün oxuyuram. Burada oxuya bilmərəm. Onu bırakın, amma onu izləyək. Mən onun vətəni hara olduğunu bilmək istəyirəm. Oldu şah. Şah əmr etdiyi kimi bülbülü buraxdılar. Bülbül ısıl-səcəli bir çoluğa çatdı. Vətənə gəldim, imana gəldim. Vətənə gəldim, imana gəldim. Vətənə gəldim, imana gəldim. Ey bülbül, məgər mənim sarayım bu kol-koşdan pisdir? Şah sağ olsun. Sənin sarayın möhtəşəm olsa belə, mənim üçün zindan idi. Mənim vətənim buradır, Azərbaycandır. Mən onu çox sevirəm. El bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən. Anam, doğma vətənimsən. Ayrılar mı könül candan? Azərbaycan, Azərbaycan. Benim bir güzel yurdum, çok mehriban elim var. Benim bir güzel yurdum, çok mehriban elim var.
ana dilim, mənim kimliyim. Pasportum, özümə öz hakimliyim. Mənim mənliyimin füsunkarlığı, danışan kamalı ağlıdır dilim. Millətin varlığı, yurdun varlığı, sənin varlığına bağlıdır dilim. Mənim ana dilim, möcüzəm senin. Səfərlər dağdar, qapılar qırar. Bəzən bircə kəlmə, ən dərin fikrin üstünə nur salıb cilalandırar. Mən sənin dilinə dəymirəm cəllad. Gəl sən də bu ana dilimə dəymə. Sənin də bağın var, gülün var çəkin. Bağımda əkdiyim gülümə dəymə. Həsədlərlə baxdın çəmənimə sən. Gör bir nələr etdim vətənimə sən. Yan deyib od vurdun bədənimə sən. Altında ateş var külümə dəymə. Mən ağa ağ dedim qaraya qara. Sən məni istədin çəkəsən dara. Yencə sağalır vurduğun yara. Mənim bu yaralı könlümə dəymə. Qalxıb şah dağına söz istəyirəm. Çatsın hay-harayım dinləyənlərə. Mən naciz deyirəm, nankör deyirəm. Öz ana dilini bilməyənlərə. Bu dil şirinlikdə şərbət kimidir. Saflığı qorunan sərhəd kimidir. Anamız vətənlə qürbət kimidir. Öz ana dilini bilməyənlərə. İçsin gözlərimdən qoy ilim ilim. Qəzəb maniyam, yoxdur sahilim. İlan zəhərindən acıdır dilim. Öz ana dilini bilməyənlərə. Döyüşdə birləşib el polad olur. Zirvəyə uçmağa dil qanad olur. Torpağın dərdi qəmiyad olur. Öz ana dilini bilməyənlərə. Mən qədim Qarabağ şikəstəsiyəm. Üzeyir nəfəsli gül dəstəsiyəm. Vaqifin vurğunun nifrət səsiyəm. Öz ana dilini bilməyənlərə. Bir-birləri dandılar, tənə və ittihamla. Riyaziyyat əvvəlcə sözə yaman başladı. Qürurlu söz oxunur, ürəklərə tuşladı. Mən şanlı qüdrətimlə bağlı sirlər açaram. Günəş kimi aləmə parlaq işıq saçaram. Elmlər aləmində padşaham mən. Kubumda kvadratın hər müşkülün taparam. Kök altından çıxaram, dərdin sənin həyatın. Məndə olan bu qüvvə, deyin görüm kimdə var. Aramızda həmişə mənəm sahib ixtiyar. Bu kəlmələr güllə tək, Piskaya toxundu. Hissi, qəzəbi qızarmış gözlərindən oxundu. Kuş danışıb heç zaman, qüvvələr gözünlə. Ayla olan daha bəsdir, heç tərk etməz izinlə. Mən olmasam bilmirəm, kim ölçəcək sürrəti, kim biləcək dünyada cazibə ilə qüvvəti. Araşdırıb hər zaman yeri, göyü, həm ayı. Mən daim insafdayam, siz də ədalətdəsiz. Qürurlandı yerindən birdən biologiya. Bu tür sözlər anında verdi laf allergiya. Birazcıq səbr edib qulaq assanız mənə. Rəvan olan işiniz həyat olmaz məncənə. Həyatınız haqqında mən rəqibsiz bir fənnəm. Biliklərim qəlbində yaşamasa ölərəm. Mən ürəyəm, mən qanam, mən damaram, kaplıyam.
ağlayaram. İndi deyinsiz Allah, kimin mənə haqqı var? Bu dünyada bu qədər canlı var. Onda mən də canlıyam. Hüceyrə ilə onları yaradanam, sultanam. Atom kimi partladı bizim alim kimyamız. Məhvərindən sıçradı sakit dönən dünyamız. Bir dayanın, susun siz. Əsəb, tərif satmayın. Boş danışıb aləmi bir-birinə qatmayın. Parçalayıb nüvəni, bu dünyanı yarattım. Enerjimə minərək ulduzlara əl atdım. Torpaqdayam, sudayam, vücuddayam, qandayam. Yerdə, göydə xülasə, hər zaman, hər yandayam. Buraniyə maqnitəm, tapılmaz bir maddəyəm. Niyyətimiz xoş olsun, xeyirli bir bəndəyəm. Coğrafiya kənarda durmuşdu etinasız. Dilə gəlib mədyibdir özünü intihasız. Bizim cənnət dünyanın, dağın, daşın, dərəsin, həm çayla göllərin, həm dəniz şəlaləsin. İncələyib durmadan öyrədərəm birə-bir. Məndən özgə hər nə var, rəvayət, əfsanədir. Adım, sanım gözlərdə Everest tək ucadır. Hey, mən Alxey baladayam. Yaşım da ki qocadır. Elotçən çalışdı, bu adda elm yaratdı. Az qaldı ki bu dəmdə böyük qalmağa düşər. Tarix həmin zamanda əl qoydu bu təşvişə. Mən haqq sənaməsiyəm, sənədiyəm, cüngiyəm. Qədimlikdə bilirsiniz, hamınızdan öndəyəm. Babəklər, cavanşirlər, Attila tək ələnlər. Xətai tək, cavad tək, igidlik göstərənlər, Tomrislər, Cavidanlar, Cavad xan tək qoçaqlar, qəhrəmanlıq göstərib nəbi kimi qaçaqlar, yaşayıbdır hər zaman mənim bu gəlişimdə, dərin bir məna vardır hər sözümdə, işimdə. Mən olmasam anılmaz qərinələr, fəsillər, keçmişi bilərmi bizim gələn nəsillər? Ədəbiyyat aramla, əmin-əmin qədəmlə, girdi söz meydanına, əldə kağız qələmlə. Mən qüdrət dənizində mirvariyəm, inciyəm, qəmli könüllərin, mən neşəsi sevinciyəm. Həyat həqiqətləri əks etdirən daima, sözlərə qanad verib, rəqs edirəm daima. Nizamilər yaradıb, nəsimilər yetirdim. Hikmət xəzinəsində düz və cəvahirəm mən. Elmlərin içində nurani bir pirəm mən, eşqdir mənim özəyim. Dirəyəm göylərin, eşqsiz ey zavallı, varmı sənin dəyərin? Olanları dinləyib, susurdu ana dili. Arxasında əsəbi durub dünya dilləri, dözmədi olanlara. Axı o səsləndi. Azərbaycan diliyəm, sevir məni hər uşaq. Keçib neçə kənd, şəhər, gəlmişəm sizə qonaq. Nə desəniz bilirəm, şeir, nağıl, tapmaca, 32 hərfik, hərəmizin adı var. Bizsiz yaratmaq olmaz, qalın kitablar, tək qalanda səsik biz, birləşəndə sözük biz, kitabları aparan, zığırıq biz, yoluq biz. Dostlarım, dalaşmayın, hər biriniz vacibsiniz, amma mən daha vacibəm, mən sənin doğma dilin Azərbaycan diliyəm. Sən heç duyğu da qazana bilməzsən, hərflərin yaratdığı heca, söz, cümlə sənə həyatında lazım olacaq. Mənimlə elmə bircə addımla. Öyrənmək yaxşıdır, amma öz ana dilini bilməmək günah. İnsanlıq dünyanın baxışıdır, amma elmlə açılır həyatda sabah. Müharibə başladı, mən varam, mən də varam. Gözəl bir səs bu zaman qoydu buna bir aram. Balalarım, dinləyin mənim ana səsimi. Yayın dünya aləmə, bu cahana səs. Qana dolub siz məni uçursuz göylərə. Qurban alım səki şirin dillərə. Yaxşı deyib atalar, səs çıxarma həkəldən. İşində bir olanlar bizə düşməz əldən. Hünər, qandan damada cürətçi əlinlikdədir. Yüzrətimiz biləkdə, gücsə birlikdədir. Əgər olsaq, hər zaman bir yumruğun zərrəsi, gülmə güc qatar, çorabdan nərəsi. Gəlin dostlar, hamımız ruhumuzla bir olaq, diyə, gülə, əl-ələ dünyamıza səs salaq. Nə səs küydü burada? Yorğunam, qoyun yatım. Səhər dərsə gedəcəm, güzdə qatım.
Ay mənim gözəl nəvəm, sənin dostların gəlir. Səhər dərsə gedərsən, səslər göylərə yüksəlib. Yox, məni dinləyin siz. Ən güclü mənəm burada. Çünki hər birinizdən güc alıram hər anda. Hamınızı öyrənib mən zirvəyə qalxıram. Əgər dostluq etsəniz, biriniz o birinə daha da güc qatarsınız. Zəkama biliyimə odur ki, əziz dostlar, birlikdə zəhmət ilə əl-ələ verib üfüqlərə yüksələk. Des cercles en transmis. De génération en génération, un charme mystérieux qui malgré le passage du temps ne perd rien de sa force et attirement avec une puissance majestueuse. La langue maternelle est le sourd vivant d'une nation, la source de son existence. De même que le lait maternel et l'aisance du corps. La langue maternelle est la nourriture du corps. Comme chacun chez sa mère, comme il aimait protéger sa patrie, il doit aimer préserver sa langue maternelle. My mother tongue is my personal lullaby. In my mother tongue, I learned how to think. Language is not just words, it is identity. A nation without is a tree without roots. I speak my mother tongue with pride. Protect your mother tongue, protect your future. Radno язык. Веками от поколения остался нам коллективная память. Прошли года, но родной язык. С волшебной силой и притягивает родной язык. Родной язык – это жизнь, существование нации. Родной язык, как материнское молоко, наш организм, наш дух, нашу душу. Каждый человек должен любить свой родной язык. Я горжусь, что говорю на родном азербайджанском языке. Ana dili insanın hayata açılan ilk kapısıdır. Bir çocuk ilk kelimesini söylediğinde yalnız konuşmayı öğrenmez. Bir kültüre, bir tarihe bağlanır. Dil en güzel duygularımızı en güzel şekilde anlattığımız bir hazinedir. Sevincimizi, üzüntümüzü ve umutlarımızı en güzel şekilde anlattığımız ana dildir. Unutmayalım ki bir toplum eğer varsa bu zaman dil de vardır. Bir toplum dilini koruyorsa bu zaman bütün geleceğini korur. Unutmayalım ki biz birçok diller öğrenebiliriz. Ama kalbin en derin sesine gelirsek bu ana dilimizin sesidir. Türk dili yüzyıllar boyunca seninle mesela sevgiyi ve kardeşliği yaşamıştır. Mustafa Kemal Atatürk ise ana dilimizin gelişmesi için birçok araştırmalar yaparmıştır. O zaman şimdi böyle diyelim. Eğer millet varsa dilimiz de vardır. Bir milletin ruhu en güzel ana dilin sesidir. Sizi deyib gəlmişəm. Ey mənim müsəlman qardaşlarım. O kəsləri deyib gəlmişəm ki, mənim sözümə qulaq asmayın. Bəzi bəhanələrlə məndən qaçıb gedirlər. Məsələn, fala baxdırmağa, it boğuşdurmağa, dərviş nağılına qulaq asmağa, hamamda yatmağa və başqa bu növ vacib əməllərə. Çünki Kamallar buyurub, sözünü o kəslərə de ki, sənə qulaq vermirlər. Ey mənim müsəlman qardaşlarım, zamanı məndən bir cümləli söz eşidib, ağzınızı göyə açıb, gözlərinizi yumub, o qədər xaxa edib güldünüz ki, az qaldı bağırsaqlarınız yırtılsın və dəsmal əvəzinə ətəkləriniz və üz gözünüzü silib, lənət şeytana. O vaxt elə bilməyin ki, Molla Nəsrəddinə gülürsünüz. Ey mənim müsəlman ki, türk dili ilə danışmaq eyibdir. Millətin elminin azlığına dəlalət edir. Amma hərdən bir keçmiş günləri yad etmək lazımdır. Salınız yadınıza o günləri ki, ananız sizi beşikdə yırğalaya-yırğalaya ana dili ilə laylar deyirdi. Və siz də qulaq ağrı səbəbindən sakit olmurdunuz. Axırı biçarə ananız sizə deyirdi, bala, portdan gələr, səni aparar. Siz də canınızın dərdindən sakit olurdunuz. Ey mənim türk qardaşlarım, hərdən bir ana dili ilə danışmağın, keçmiş günləri yad etməyin nə eybi var? Şirindin, şirindin, al bahrımı şirindin, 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 al bahrımı şirindin. Sen yap desin, öz dilimde şirindin.
gözəl bülbül, eşitmişəm ki, sən gözəl nəğmələr oxursan. Əmr edirəm ki, mənim sarayımda oxu. Lakin nə qədər çalışsalar da bülbül oxumadı ki, oxumadı. Şah vəziri yenə yanına çağırdı. Vəzir, yanına gəl. Buyur, şah sağ ol. Nə əmr edirsən? Bülbül üçün qızıldan qəfət düzəltdi. Bəlkə onda oxuyaq. Onda şah əmr etdiyi kimi bülbülü qızıl qəfəsə saldılar. Lakin bülbül yenə də oxumadı. Şah vəziri yenə yanına çağırdı. Vəzir, yanına gəl. Buyur, şah sağ olsun. Nə əmr edirsən? Get bülbülün dərdi nə olduğunu öyrən. Niyə oxumur? Oldu şah. Ey gözəl bülbül, sənin dərdin nədir? Niyə oxumursan? Bilirsiniz, bunu gözəl nəğmələri öz vətənim üçün oxuyurdum. Bura mənim vətənimdir. Mən onun üçün gözəl nəğmələr oxuya bilmərəm. Şah sağ olsun. Sizin dediyiniz bülbülün qızıl qəfəsə saldı. Amma o deyir ki, mən bu gözəl nəğmələri öz vətənim üçün oxuyuram. Burada oxuya bilmərəm. Onu buraxın, amma onu izləyək. Mən onun vətəni hara olduğunu bilmək istəyirəm. Oldu şah. Şah əmr etdiyi kimi bülbülü buraxdılar. Bülbül sözləri bir çoluğa çatdı. Vətənə gəldim, imana gəldim. Vətənə gəldim, imana gəldim. Vətənə gəldim, imana gəldim. Ey bülbül, məgər mənim sarayım bu kol-kösdən pisdir? Şah sağ olsun. Sənin saraya gördəşən olsa belə, mənim üçün zindan idi. Mənim vətənim buradır, Azərbaycandır. Mən onu çox sevirəm. El bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən. Anam, doğma vətənimsən. Ayrılar mı könül candan? Azərbaycan, Azərbaycan. Bizim ilk dərsimiz. İlk mahnımız Laylanın anamız öz südü ilə içilir ruhumuza bu dildə gülə-gülə. Bu dil bizim eşqimiz, ruhumuz, canımızdır. Bu dil bir-birimizlə əhd-i peymanımızdır. Bu dil tanıtmış bizə bu dünyada hər şeyi. Bu dil əcdadımızın bizə miras verdiyi qiymətli xəzinədir. Onu gözlərimiz tək qoruyub nəsillərə biz də hədiyyə edək. Ana dilim səndədir, xalqın əqli, hikmətli. Ərəb oğlu Məzmunun dərdi səndə yol açmış. Ürəklərə yol açan Füzulinin sənəti, ey dilim, qüdrəti ilə dünyalara yol açmış. Səndə mənim xalqımın qəhrəmanlıqla dolu tarix maraqlanır. Səndə neçə min illik mənim mədəniyyətim, şan şöhrətim saxlanır. Mənim adım sanımsan, namusum vicdanımsan. Bizim uca dağların sonsuz əzəmətindən, yatağına sığmayan çayların hiddətindən, bu torpaqdan, bu yerdən, elin bağrından qopan yanıqlı nəğmələrdən, güllərin rənglərindən, çiçəklərin iyindən, mil düzünün, muhanın sonsuz genişliyindən, axsaçlı babaların əqlindən, kamalından, düşmən üstünə cunan o bir atın alından, qopan səsdən yarandın. Sən xalqının aldığı ilk nəfəsdən yarandın. Öz doğma dilində danışmağa ar bilə fasonlu ədəbatlar, qəlbinizə oxşamır qoşmalar, telli sazlar. Bunlar qoy mənim olsun, ancaq vətən çörəyi sizlərə qənim olsun. Buna görə də Türk şairələri toplaşıb söhbətləşməyə qərar verdilər.
Mən kitab oxuyuram, amma heç nə başa düşmürəm. Niyə belədir? Görəsən? Dayan, mən vergüləm. Mən olmazsam sözlər bir-birinə yapışar. Mən fasilə verirəm. Sakit, cümlə bitəndə məni çağırın. Mən fikir tamamlayıram. Mən kitab oxuyuram. Bəs sual verəndə mənsiz necə olar? Sən nə oxuyursan? Sevinç, qorxu, təəccüb. Onda mən. Yaşasın, dayan. Çox gözəldir. İndi başa düşdüm. Siz olmasaydınız yazı qarışıq olardı. Biz doğru işarələyik. Yazının qaydasıyıq. Ayrılıq təzkərəmiz, ağıllı qullar mənim. Dəyərik sağlıqlar, səsacı dönməmənim. Bir də görüm görüm tutmam. Yoxsa səninlə danışmaram. Yoxsa səninlə danışmaram. Hatırlamış benim için renkli gelemde defter. Kitabımda var bunu göre göre şekiller. Altına sen gönderirim ben. Netende ussam niyetim bilsen. Netende ussam niyetim bilsen. Okumalı, yazmalı, öğrenmişim batımdan. Derse girende ben geç, alacağım her zaman. Azan bir harfi, sen bilmişsin ki. İntile kukla, alırsan iki. İntile kukla, alırsan iki. Bak, kim dersini bilmese, alacak iki. Durar könlüm, çıxar seyrə. Həyatın qəm otağından. Keçər aylar, keçər illər. Yaz ey Vaqif, ömür azdır. Düşər bir gün laçın könlüm. Şeir sənət marağından. Gözəl Vaqifindir. Bəli, Vaqifin. Vəzir, bu doğrudan böyük qüdrətdir. Hər sözü, söhbəti canlı sənət. Doğrudan böyük təhlükədir. Sən nə fikirdənsən? Nə deyim sizə? Buyruq sizinkidir adil hökmdar. Sizdə fəzilətdə, ədalət də var. Şahım, təhlükədir Vaqif doğrudan. Onu gözünüzdən qoymayın bir an. Deyir qanunlarda yoxdur həqiqət. Deyir ki, pərdədir bütün şəriət. Nədənsə Elova çox sevir onu. Bilməyir bu qədər tərs olduğunu. Bir də bəş dostudur o qaçaq erdar. Sizin düşməniniz, bəli o murdar. Vaqif yaşadıqca qorxudur bizə. Şair görünməsin gözlərinizə. Yazdığı cavabdan bilmişəm onu. Dayan, sovraram göyə tozunu. Qoy gəlsin əylənib gülüşək bir an. Bizim dilimizi o bağlayamaz. Tez tapıb gətirin onu bura. Şahımız sizi buyurur. Aha, baş əyməyik hüzurumda bu. Yoxdur vicdanında qanun qorxusu. Şair, hökümdarın hüzurundəsən. Bunu sizsiz belə düşünürəm mən. Bəs baş əymədiniz? Əymədim, bəli, əyilməz vicdanın böyük heykəli. Qılınclar toqquşub iş görən zaman
Neyler dediğiniz kuru bir vicdan? İnsan dedikleri bir həqiqətdir. Beşiği, məzarı əbədiyyətdir. Bəs zindan necədir? Qaranlıq zindan. Sayıq məzara da zinətdir insan. Aha, sınayırdım idrakinizi. Doğrudan bir şair görürəm sizi. Xoşbəxt xəlq eləmiş, sizi yaradan. Dünyada qalacaq yalnız yaradan. Çox gözəl inanın ki mən sizin ruhunuzu sevdim ürəkdən. Bu dövlət, bu cəlal, bu şanlı saray, göylərin büsatı, o ulduz, o ay sizə tapşırılsın bu gündən gərək. Ancaq bir şərtim var. Buyurun görək. Gərək fars dilində yazsın sənətkar. Farsın öz qüdrətli şairləri var. Nə çoxdur onlarda böyük sənətkar. Bizim bu dağların oğluyam mən də, az-az uydururam yeri gələndə. Yaxşı qoca, gəl əl götür bu inadından. Gərək naşükür olmasın insan. Aldada bilməmiş dünyanın varı, bir məslək eşqi ilə yaşayanları, mən illər bağında azad bir quşam, mənsəbə, şöhrətə satılmamışam. Bu çarıqlı kiçik bir ölkə, böyük firdevslərdən bəlkə. Dayan, bu bağdan hər bir budağı üstündə min çiçək, min gül bitirmiş. Sizin güldüyünüz çoban torpağı, nizamilər, füzulilər getirmiş. Nizamiyə bax, Füzuliyə bax. Günəşi örtsə də qara buludlar, yenə günəş adlı bir qüdrəti var. Görünür günəşə iştahan vardır. Günəşdən gizlənən yarasalardır. Buna qulaq asmaq çətin peşədir. Niyə qulağınız çoxdan şeşədir? Böhtan eşidəndə qızarıb yanar, doğru söz gələndə pambıq tıxanar. Sizin sözünüzün kəsəri azdır. Oxuyan bülbüldür, dinləyən qazdır. Məndə olsaydı bunda köylər. Ağılsız köpəklər ulduza hürər. Ver cavabını, nə durursan, din. Ha, yenə də ökür sarsaq gözlərin. Siz hökmdarsınız. Yaxşı qoca, mən artıq əl çəkəcəm mənim fikrindən. Ancaq kəsəcəm yazan əlini. Bir də həcv deyəm, acı dilini. Razısan? Razıyam böyük hökmdar, mərhəmət sahibi olur ağalar. Eyb etməz sizə də çatar bir əvəz. Eyb etməz sizə çatar bir əvəz. Qatır Qatır cinsiniz doğu törəməz. Yaxşı Vaqif, indi get, saray həyatını büsbütün tərk et. Gərək yaşamasın, qədir naşinas. Sənsə həqiqətin ağzına daş bas. Mən az görməmişəm bu sarayları. Burada göyə qalxan ağ çayları. Burada göyə qalxan ağlı bayları. Görmüşəm zamanın bir rüzgarını. Dustaq anaların göz yaşlarını. Nifrət, qan tanağı tazlara nifrət. Var olsun azadlıq bir də məhəbbət. Aparın onu zindana. Dağ çəkdirin Azərbaycana. Sıralanı
bacı bir yüyürüyü bənd eləmiş kəşkeşana. Layla çalır gəlin ana. Yelləndikcə kiçik yüyürük gedib deyir bu ulduzdan o ulduza. Layla axır, cocuq baxır, bəs nə üçün mürgüləmir? Bir vaxt ana süd əmir, indi ana ruh əmir. İllər ötdü, yaşa doldu. Anladım ki ana dilim, ürəyimdən çıxmaz mənim. Anladım ki sinəmdəki sözlər deyil, babaların nəfəsidir. Dizlərimə taqət, qüvvət, tənli beldə at oynadıb şimşəklərə qoşa gedən igidlərin nərəsidir. Bu dildədir yüz abidə, min abidə, xilafəti parçalayan Babəkimin qəzəbi də. Məhv olarsa bir gün bu dil, göy göl onda göy göl deyil, qoşqar onda qoşqar deyil, qız qalası qala deyil. Öz dilini sən qala bil, qərbə, şərqə işıq salan Füzulini sən qala bil. Danışdığın ağıldır, o vaxtlar deyə başlanan o səs məni uşaqlığıma aparır. Mənim üçün ana məktəbdə yazdığım ilk hərfdir. Əlim titrəyə-titrəyə yazdığım A hərfi. O gündə bu dil mənimlə böyüyür. Sevincimi də, kədərimi də bu sözlər anlattı. Dil sadə söz deyil, dil kimliyimdir. Bir xalq dilini itirsə, keçmişini də itirər. Ana dili, mənim ilk eşitdiyim səs. Anamın laylası, atamın nəsihəti. Bu dildə mən sevindim, bu dildə ağladım. Mənim üçün ana dili Qarabağın qoxusudur. Dağın, daşın, torpağın səsi. Bu dili danışanda yurdumu hiss edirəm. Halsaların naxşıdır, nurlu bulaq axşıdır. Dədə Qorqud alqışıdır, şadlıq etsin Oğuz elim. Çox şirindir ana dilim. Mən ana dilimlə fəxr edirəm. Bu dil mənim varlığımdır. Ana dilimiz ruhumuzdur. Ana dili
yarım, bunu yarım. Bilir ki yamanısan, dillerin ən zərbarısan, Vulğunumun söz amalı, Habilimin kamanısan, ana dilim. Sən nəğməlisən, nağıllısan, şəkərlisən, noğullusan, sən dünyaya səs salan, xətayı oğullusan, ana dilim, ana dilim. Dünyayı bağlayan sədlər tutuldu, dünyaya elə bir şölə saçıldı. Var ol azad dilim, firavan dilim, şibəli, ləhcəli, al-əlvan dilim, dahilər yettirən mehriban dilim. Şirin nağıllarla qəlb oxşayırsan, müdrik məsəllərlə hikmət yayırsan, dərdini qəzəllə pıçıldayırsan, bayatı ahəngli, xoş, rəvan dilim, qızıl gül ətirli, gülüstan dilim. Füzuli zirvəli, Vaqif Axarlı, mənim Qorqud dilim, Ələsgər dilim. Ömrümün naxışı, bəxtimin xalı, dadda, şirinlikdə bal, şəkər dilim. Dərdli anaların bağrından qopar, neçə yol dağılan, əzilən dilim. Ruhuma işləyən, qanıma hupan, sazın pərdəsindən süzülən dilim. Ana dili şirin dildir, onu sevmək borcumuzdur. Ana dili millətindir, onu qorumaq yolumuzdur. Ana dili, ana sözü bizə əziz, yadigardır. Onu uca tutan xalqın sabahı da bəxtiyardır. Ana deyən, millət deyən yox bu dildə, ancaq yeni yaşarlıdır. Bəlkə bütün ulduzları gəzərlidir. Döyüşlərdə zəfər çalıb, ölənlərə bənzərlidir. Kim deyir ki, ölüdür bu? Ölülərin dili deyil, dirilərin dilidir bu. Çiçəklərin, böcəklərin, fələklərin adlarını yazır alim ölü dildə. Atlantika sahilində, coşa-coşa, daşa-daşa. Mən azadam, mən xoşbəxtəm, deyir Natiq yad dilində. Söylə, nəyə inanaq biz? Qulağa mı, ya gözə mi? Əmələ-mi, ya sözə-mi? Söylə necə azadsan ki, kiçik yoxsul çomalarda dustaq olub ana dilin. Böyük-böyük məclislərdən itirilib ilim-ilim. Məclislərdə bir kəlməsi sözü yoxdur. Bəlkə onun böyük rəsmi məclislərə çıxmaq üçün üzü yoxdur. Söylə, bəlkə bicdə olub, atasından yox xəbəri. Bəlkə onun qucağına sığışmayır əsrin böyük fikirləri. Sən işə bax. Vətən də var, millət də var, ancaq onun dili yoxdur. Elə bil ki, güzgü kimi şəffaf hamar, rəyalın var, dili yoxdur. Mən sənin dilinə deymirəm cəllad, gəl sən də bu ana dilimə dəymə. Sənin də bağın var, gülün var çəkin, bağımda əkdiyim gülümə dəymə. Həsədlərlə baxdın çəmənimə sən, gömülələr etdin vətənimə sən, yan deyib od vurdun bədənimə sən, altında atəş var, külümə dəymə. Ana südü qədər təmiz, dilin mənə candan əziz. Qoymaq üçün dünyada iz, şən şeirlər yazır əli, çox şirindir ana dilim. Ana dilim bal kimi, danışmaqdan doymuram. Mən onun neçədirin içində qoruyuram. Anamın laylasıyla mən boyatıb böyüdüm. Onun şirin diliyle fərəhlənib öyündüm. Çoxlu nağıl söyləyib, nənəm bu dildə mənə. Əlifbanı öyrətdim, mən sevinə-sevinə. Çox sevirəm yurdumun bayrağını, himnini. Mən sevirəm anamı, həm də ana dilimi. Cabbarlının türbəsinə bahar özü qoyur çələng. Ürəyimdə od qalamış, min arzum, əhdim mənim. Bax bu dildə hücum deyib, İtaliya dağlarında dağ çəkibdir faşistlərə, mehdim mənim. Bax bu dildə şeir dedi, Səməd Vurğun hər obada, qucaq-qucaq gül gətirdi,
gözəl qızlar o ustada. Mənim dilim göy-göy Xəzər, mənim dilim şah dağımdır. Qoy dilçilər öcəşsinlər, yoxdur bəhsə meylim mənim. Heç bir dildən əksik deyil, bəşərin dil ağacının şah budağı dilim mənim. Təkcə cümlə deyil, təkcə səs deyil. Xalqımın gözünün odu ziyası, canı, şax damarı, arteriyası, ən böyük mirası sabahki nəslə, zamandan zamana, əsrdən əsrə, vuruşla yol gələn davalı dilim, Babək qılıncının davamı dilim. Kim qoruya bilmirsə öz yurdunu, yuvasını, odumasın yurt havasını, kim qorumur öz dilini, itsin mənim gözlərimdən ilim-ilim. O sahili bu sahilə birləşdirən Polad köprüm, qılıncımdır, günəşimdir, mənim dilim.